Mən bir neçə televiziya aparıcılarına iradımı bildirmişəm. Hətta telefon vasitəsilə də iradımı bildirmişəm ki, yəni bugün mənim yanımda dayanıb oxuya bilməyəcək insanlara sən mənim haqqımda sual verə bilməzsən. Mənə dəyər verənlər artıq elə bir insanlar dəyər verib ki, elə bir sənətkarlarımız dəyər verib ki. Ən azı dövlətimizin böyük uğurudur ki, dövlətimizin fəxri adını qazanmışsan. Mən o böyük imtahanlardan çoxdan keçmişəm. Mənə rəy bildirən sənətkarlar artıq vaxtında rəy bildiriblər. Hər birindən üzr istəyirəm. Yəni bu günləri mən yenə də kiçiyəm sənətkarlarımızın qarşısında, onların sənətinin qarşısında. Çünki illərini sənətə, təhsilə, Azərbaycan mədəniyyətinə qurban verən sənətkarlarımız var ki, biz hələ neynəmişik ki? Biz onların elədiklərinin Digər qadağa yarısını qoymusanmı ki, eləməmişik. sənin adını çəkmək olmaz? Mənim adımı çəksinlər, amma mən qadağa qoymuşam ki, o şəkil mövzusudur, hansısa dünənin oxuyanıdır. Yəni onlara mənim haqqımda siz sual verə bilməzsiniz. Siz sənətkarlarımıza, böyük sənətkarlarımıza sual verin mənim haqqımda. Sabir müəllimə, Cabir müəllimə, Məsum İbrahimova, Qəzənfər Abbasova, yəni bu böyük sənətkarlarımıza mənim haqqımda sual verin. Onlar irad bildirsinlər. Mən başım gözüm üzərinə onların iradlarını düzəldim.